Çox dəhşətli bir xəbər verirəm sizə. Yer yerindən silkələnəcək. Rus generalları, mən sizə dedim, dünən gəlmişdi Azərbaycana. Nəyə görə gəldiyini də dedim sizə. Qarabağda bütün palajeniyə baxmaq. İlham Əliyev Brüsselə gedərsə, hətta Avropaya bir mesaj ki, orada o nəyəsə qol çəksə, Bakını, ölkəni ələ keçirib birbaşa Ermənistandan savaşa soxacaq buranı. Fikir verin, ha, Erdoğan, dünya lideri Erdoğan, Erdoğan dünya. Hemen deyəndə Putin de o sıçmağa desə getmə, o qarnı partiyan tuvalete getməz. Deyirsiniz ki, yox, bu dünya lideriymiş. Dünya lideri kıçasında CD babama yadıyız. Neyse, değerli mədələrim, değerli sözlərim, bundan əvvəl Zəngəzur savaşın qərarı üzərində işləyirlər. Olası bir İran savaşı. Bak, bu sımı yadızdan savaşı. Putin lazım olan qüvvələrin adamıdır. Dünya güclərinin adamıdır. Putin məqsədi Rusiyanı dağıtmaq və İranı savaşa soxmaqdır. Onun üçün, Zəbado o tərəfdə neyse elədiyini Suriye üzerinden elbette ki ondan danışacağız. Suriye üzerinden İran'dan olası bir savaş olabilir. Oradaki problemler hallolundan sonra İsrail-İran savaşı Suriye üzerinden olabilir. Artık Dəməşq tamamıyla Suriye Beşer Esed'den azad olacak ya da Beşer Esed özü icazı verecek ərazisindən. Neyse uzun sözün kısası. Rus generalları bir samolyot Rus generalı içinde söz yok. Polkovnik de var. Bir samolyot Rus generalları gördünüz, dünən generallar gəldi, bugün hələ generallar getməyib. Patrushevic gəldi, Patrushevic. Aa, hərbi gəmilər gəldi. Xəzər dənizinin donanması gəldi. 18-ci il, 20-ci il, yadınızdadırmı? Yadınızdadırmı? Dənizdən gəldilər, Bakını işğal elədilər. Yadınızdadırmı? Rus generalları Azərbaycana gəldiyi kimi bir samolyot da Ermənistana getdilər. Rus generalları Ermənistana gedəcəyi və Paşinyanla danışıq aparacaqları da dünən yox sırağa gün deməli planlaşdırılmışdı. Kremlin tərəfindən, hətta Rusiya tərəfindən açıqlanmışdı. Hətta bizdən də qabaq generallar Paşinyanın yanına göndərdilər. Deyəsən bir neçə saat ya bir gün qabaq. Lakin dünən Paşinyan, dünən Paşinyan Yerevan havalimanında Rus generalları dünən düşüb təyyarəyə. Yox, Azərbaycana da dünən düşübmüş, dəyərli həmvətənim, üzr diləyirəm. Dünən yox sırağa gün, yox, dünən düşübmüş. Azərbaycana doğru. Burası bizdən bir neçə saat qabaq Ermənistana gedib. Dünən Bakıya da Rus generalları düşdü bir samolyot və Yerevan'a da düşdü. Rus generalları Paşinyanın əmrinlə aeroportdan qırağa çıxılmağı qoyulmadı. Aeroportdaykən elə samolyot kırgom begom idi nəxuyatsa Putin, Putinin generallarını Paşinyan rədd elədi. Heç aeroportdan qoymadı çıxmağa. Rədd elədi. Öz də daha erməni meyilli, bir tərəf erməni olan, daha hörmətli generalları göndərmişdi ora. Və deyələm vətənlərim, amma Azərbaycana gələn generallar dünəndən nə eləyiblər? Mən onu sizə demişəm də. Hələ deysələr ki, Leyla ilə Mehribanla da görüşüblər, ona da inana bilərəm. Generallar heç bir rəsmi şəxs qəbul eləməyib. El aeroport bölgəsində qalıblar oralarda, oradan da abratını rədd eləyiblər. Bu gündə Paşinyan artıq cümrüdəki 102 bazanın Ermənistandan çıxarılması üçün bugün Paşinyan Şoygu ilə danışdı. Danışdı. Paşinyan bugün danışdı. Konkret Paşinyan vurguladı ki əgər 102 baza təcili olaraq 102 baza boşaldılmasa oranın suyu, işığı, qazı hər şeyi kəsiləcək. Ərzaq təminatda kimi kəsiləcək. Yolları bağlayacağım. Blokada alacağım. 102 bazanı. İlham Əliyev də bu göt olar mı? Bu sözü demək Rusa qarşı. Baxın, artıq Azərbaycan İlham Əliyevin ailə kanalı, Baku ES, Baku TV, nə bilim, İlham Əliyevin ailə saytı. Bu saytlar Mehribanzad idarə edir, Leyla Əliyev, bax. İlham Əliyevin ailə saytları. Baxın. Gör nə paylaşır. Bax. Qarabağdan sülməramlılar Rusiyaya qayıtmalıdır. Paşinyan. Oy, qodum oğlum, oy, Allah, qodum oğlum. İlham Əliyevin ümidi Paşinyana da iddialda yalvarırlar ki, bəlkə də gizli şəkildə Paşinyana pul verib ki, milyonlar ki, səncə mən deyəmirəm, nə arvadımın seksi, qızının seksi, özünün seksi, hamısının seksi ordadır. Mən dillənəmirəm, sən sadə bir gör, tez-tez belə bəyanat ver, bəlkə Putin abrəyası olan çəkilə gedə. Fikir verir, Paşinyan oturub İravanda, Ermənistan prezidenti, bizim ərazimizi sülməramlardan təmizləmək üçün bəyanat verir, ki, İlham da, Qarabağ, Ruslardan təmizlənməlidir. Artıq orada bir problem yoxdur. Erməni qalmadı. Qalan da biz tərəfdədirsə. Niyə görə şey eləyirsiniz?